dədir. Bucadan oxu günüdür. Ay siz mənə qulağa as, mən də sizə nağıl danışacağam. Nağıl əsasən necə başlayır? Səmayə. Kədərli bal idi, biri yox idi. Mən də sizə bu günmədə Tənbəl ayı balası nağılını danışacağam. Biri bal idi, biri yox idi. Meşələ bir güclü ayı var idi. O ayının üç babası vardı. Birinin adı Qoçaq, mənə baxsa. Birinin ki Dəcəl, üçüncüünün adı Təmbəl ayı idi. Ana ayı ayı balalarının xasiyyətinə görə bir ad qoymuşdu. Ana ayı hər gün tezdən duraq, qahasının qabağında tavaya çıxar, dərindən gəldəşə nəcisə dəfə yumalanan qolqucunu açardı. Dəcəlbə qoçar balalar da, analar kimi irəylə. Tənbəl balanı nə qədər çağırsazsa, çahadan çıxmazdı. Mışıq-mışıq yatardı. Culay gəldi. Culay nə şayındır, sözü.